yenə unudulmuş bir sənətkar, yenə baxımsız, ot basmış bir məzar. Bugünkü videomun qəhrəmanı bəlkə də çoxdan unudulub. Amma dövrünün ən məşhur aktyorlarından biri olub, Yusif Dadaşov. Bugün Yusif müəllim haqqında danışacağam. Yusif Dadaşov haqqında geniş məlumatım yoxdur. Çünki o 1960-cı ildə dünyasını dəyişib və onunla bir teatrda işləyən sənətkarlardan demək olar ki, sağ qalanı yoxdur. Söhbət Gənc Tamaşaçılar Teatrından gedir. Ona görə də Yusif Dadaşov haqqında araşdırma aparmağı lüzumsuz hesab etdim. Amma bildiyim odur ki, o 1913-cü ildə Bakıdan adan olub, orta təhsildə oxuduğu illərdə Dram Dərnəyinə yazılır və Dənizçilər Klubunda dərnəyə gedir. Sonralar məşhur aktyor olan Ağdadaş Qurbanovla birlikdə. Yusif Dadaşov Gənc Tamaşaçılar Teatrının ilk aktyorlarından biri olub. Bildiyiniz qədər bu teatrın əvvəlki adı Uşaq Teatrı adlanırdı. 1928-ci ildə deməli, Uşaq Teatrı kimi dövlət qeydiyyatına alınır. Daha sonra 1936-cı ildə Gənc Tamaşaçılar Teatrı adı verilir bu teatra. Yusif Dadaşovun səhnədə ilk rolu 1927-ci ildə Ağdadaş Qurbanovun Dənizçilər Klubunda səhnəyə qoyduğu Lətif Kərimlinin Fırtına tamaşasında Jack obrazı idi. Bundan sonra o 30-a yaxın tamaşada müxtəlif surətlər canlandırıb. Səhnədə göstərdiyi xidmətlərinə görə Yusif Dadaşov 1954-cü ildə Azərbaycan SSR-i Əməkdar Artisti Fəxri adına layiq görülüb. Bundan 6 il sonra o dünyasını dəyişir. Yusif Dadaşov haqqında internetdə bir neçə axtarışlar etdim və 60-cı ilə qədər çəkilən Azərbaycan filmlərinə baxdım. Onların heç birində, heç birinin titrlarında Yusif Dadaşovun adına rast gəlmədim. Mənə elə gəlir ki, o kinoya çəkilməyib. Onun məndə bir dənə də olsun şəkili də yoxdur. Onun haqqında heç bir məlumata malik deyiləm. Şəxsi həyatından da bildiyim yoxdur. Amma onu bilirəm ki, burada onun yanında çox güman ki, həyat yoldaşı dəfin olunub. Televiziyada dünyasını dəyişmiş bir aktyor haqqında veriliş çəkilərkən onun sənət yoldaşlarını çağırırlar və onlar oturur, ağız dolusu danışırlar. Amma soruşsan ki, onun haqqında danışdığın o aktyorun, dostunun, sənət yoldaşının məzarında axırıncı dəfə nə vaxt olunsan, gözlərini döyəcəklər. Yəni, bu riyakarlıqdır. Yusif Dadaşov məzarına gəldiyidə isə, gördüyünüz kimi, yəni, əlavə şərh verməyə ehtiyac yoxdur. Məzarın içərisinə də giriş tapa bilmədim. Bax, burada qapı olub. Görürsün, bax, bu yerdə. Burada məzar ora girmək üçün qapı olub. Sonradan bu deməli insan dəfn olunur və onun yaxınları burada deməli abadlıq işləri apararkən gördüyünüz bu hissəni tikirlər və Yusif Dadaşovun deməli məzarına getmək üçün qapı bağlanır. Bu ən azından düzgün hərəkət deyil. Yəni buranı hörməklə sən heç nə əldə etmirsən, amma bir insanın məzarına girişi bağlayırsan. Buradan mən üzümü Yasamal bələdiyyəsinə tuturam və tələb edirəm ki, bu tikilini buradan söksünlər. Bu sənətkarın məzarına getmək üçün yol açılsın. Əlbəttə, mən indi deməli, bu dəmirin üzərindən aşaraq ora daxil olacam və Yusif Dadaşovun məzarını səliqəyə salacam. Yəni, bura gəlmişkən, əslində mən onun haqqında çəkiliş etmək istəmirdim. Çünki heç bir məlumatım yox idi.
Bilirsiniz ki, mən kiminsə haqqında video çəkərkən onun şəxsi məlumatlarını əldə edirəm. Yaxınlarından, dostlarından, doğmalarından. Amma Yusif Dadaşov haqqında heç bir məlumat əldə edə bilmədim. Onun övladları varmı, nəvələri, nəticələri varmı, yoxmu? Bu barədə heç bir informasiyam yoxdur. Amma buranı Elçin, bizim bir dostumuz var Elçin, o bu məzarı mənə göstərdi və xahiş etdi ki, buranı burada çəkiliş aparım. Yəni Elçinin sözündən sonra mən həm də ki, buranı bu vəziyyətdə gördükdə buna etinasız yanaşa bilmədim. Ona görə də məlumatım olmasa belə mən Yusif Dadaşovun məzarını indi təmizləyəcəm. Gördüyünüz kimi məzar çox bərbad bir vəziyyətdədir. Mən deyərdim ki, bəlkə də 10 illərlə buranı ziyarət edən olmayıb. Onun həyat yoldaşı 76-cı ildə dəfn olunub, burada dünyasını dəyişib və ondan sonra yəqin ki, buranı hasara alıblar və o ağac da hasarın içərisindədirsə, yəqin ki, Yusif Dadaşovun həyat yoldaşı o şam ağacını əkib. Mənə elə gəlir ki, onun övladları olub. Çünki, baxın, bura hasara alınıb, yad adam bunu etməz. Və çox ehtimalla deyirəm ki, ola bilsin ki, övladlarından indi dövrümüzə gəlib sağ qalanı yoxdur. Bəs onun nəvələri, nəticələri, nəticələrini demirəm, yəni nəticə artıq biraz uzaq məsafədir, nəvələri, yəni bircə dəfə də olsun albomda ailə şəkillərinə baxarkən, babasını görəndə özü-özünə fikirləşmədim, sual vermədim ki, görəsən mənim babamın məzarı hardadır. Yəni bircə dəfə də olsun babasının məzarını axtarmaq fikrinə düşmədimi? Təkcə babası deyil, həm də nənəsi onun buradadır. Yəni, üzümü tuturam o nəvələrinə, yəni bu qədər etinatsızlıq olmaz. Mən ehtimal edirəm, ola bilsin ki, nəvələri yoxdur, amma deməli, ailəli olub, çox güman ki, bu evlilikdən onun övladı dünyaya gəlib və övladının da övladları olub. Mən belə, deməli, bu mənim fərziyəmdir. Ona görə də çox ürək ağrısı ilə mən buna yanaşıram. Yəni, insan necə öz babasını bircə dəfə də olsun ziyarət etməsin. Mən açıq deyirəm ki, bura bəlkə də illərlə ziyarət olunmuyor. Əgər ziyarət olunsaydı, buranı görərdilər də. Yəni, gəlmişkən görərdilər ki, babasının məzarına gedən qapı bağlanıb, hörülüb. Yəni, çox güman ki, buranı ziyarət edən yoxdur. Yəni, çox danışmaq istəmirəm. Hal-hazırda mən hasarın üzərindən ora keçəcəm və Yusif Dadaşovun məzarının ətrafını təmizləyib səliqəyə salacağım. Gördüyünüz kimi hasara aşaraq mən bura keçdim və uzun müddətdir bura ziyarət olunmur. Ehtimal edirəm ki, burada ilan və yaxud da əqrəb ola bilər. Ona görə də biraz təhlükəlidir.
Bakın, bu otları başka mezardan temizleyip yığıblar buraya.
buranı təmizləyəndə gördünüz ki, buradan çıxan zibillər, çünki buradan belə rahat çıxmaq üçün şərait yoxdur. Çünki hər tərəf bağlıdır. Ona görə buradakı zibilləri mən əvvəlcə bura yığdım, deməli hasarın kənarına qoydum. Ondan sonra, yəni buranı təmizləyəndən sonra buradakı qoyduğum, öz qoyduğum zibilləri də buradan daşıdım. Yəni videoda baxan bəzi insanlar düşünməsin ki, mən buradan çıxan zibilləri başqa məzarın üzərinə tökdüm. Gördüyünüz kimi məzarı tərtəmiz elədim. Yəni mən əminəm ki, bəlkə də 10 ilə yaxındır ki, Yusif Dadaşovun məzarını heç kim ailəsindən ziyarət etmir. Mən buradan üzümü tuturam. Əgər deyək ki, övladları olub və onlar dünyasını dəyişib, amma nəvələri, əgər siz sağsınızsa, babanızı ziyarət mütləq edin. Yoxsa bir neçə ildə keçsə, bu məzar tamamilə itib batacaq. Çünki bir yazılmamış qanunlar var. Məzarı ziyarət etməyəndə o torpağa qarışır. Bugünkü qəhrəmanım Gənc Tamaşaçılar Teatrının ilk aktyorlarından biri Azərbaycan SSR əməkdar artisti Yusif Dadaşov idi.